keçen yaralı balla. Dağı yer üçün bir dayaq, təkan yaradı balla. Zahirindən baxanda dağ hara, insan hara? İnsan görərmi dağı çəkilməsə kənara? Hələ ki zirvəsinə dağ var ayaq dəyməyib, heç kəsin qarşısında nə də ki baş əyməyib. Dağ var tünç vurarsan saatlarla başından, mümkün olmaz qoparmaq dırnaq boyda taşınmaq. Görünən tərəfi diğer üzərində dağın, özü boyda dayağı altındadır torpağın. Dağların qüruru var, dağların var vüqarı, vətəni qorumağa amma yox ixtiyarı. Dağ insan tək həyatda faili muxtar deyil, can qurban eləməkdə küllü ixtiyar deyil. Canlar fəda etdilər mübarizlər, fəritlər, adicə bir torpağı vətən etdi şəhidlər. Şəhidlər də torpağı vətən edib qoruyam. Onların barəsində nələr söylüyür Quran? Ölü demə şəhidə. Quran deyir diridir. Əbədi cənnət əhli şəhidlərdən biridir. Qiyamətin günündə dağlar olmayacaqlar. Onlar toz şəkilində göyə savrulacaqlar. Digər ki şəhidlərə izin veriləcəkdir. Şəhid istədiyinə şəfayət edəcəkdir. Necə ki yurd uğrunda sipər oldu canı ilə, behiş ətirlənəcək şəhidlərin qanı ilə. Əqidəndə olarsan sən möhkəm qayadan da, daş qopara bilməz, bilərsən ən möhkəm qayadan da. Amma İmam Hüseyni qana qaltan etdilər, yandırıb xeymələri yerlə yeksan etdilər. Əbülfəz tək qardaşı 100 yerə dağladılar, 6 aylıq əsgəri qoynunda otladılar. O qədər incitdilər əhlini, əyalini, ilahidən çəkmədi bir can xəyalını. Baş gözündən axan qan süzüldü davanından, zərrə mümkün olmadı qoparmaq imanından. Dağla insan fərqini özün seç, özün ara, indi insafla denən dağ hara, insan hara. Dağı insan qoruyur, nə ki dağlar insanı. Dağ yox insan veribdir dağlar yolunda canı. Torpağın uğrunda əgər ki ölən olmaz, o torpaq çiçək açmaz, o torpaq vətən olmaz. Söz yox ki insanların içində namərdi var. İnsan da var dağ nədir, dağlar boyda dərdi var. Ey şəhidin anası, sən ey bəxtəvər qadın, qorxursan ki anasız qalar orada övladın. Zərrə narahat olma, ümmətin anası var, bu ümmət anasının nə qədər balası var. İlə anadır ona nə sərhət var, nə də sərt, iki dünya xanımı Zəhra bindi Mühəmməd. Xoş oğlunun halına, Zəhra ona vay deyir, həmən dillə Həsənə, Hüsənə vay lay. Zəhra zamin dayanıb şəhidlər anasına, balası da əmanət Peyğəmbər balasına. Həzrəti Peyğəmbərin balası da Hüseyin. Cənnət cavanlarının anasıdır Hüseyin. Daha narahat olma. Ey şəhidin anası, cənnətdə də övladın, yanında da ağası. Sən də fəna qurban et, can bu vətən yolunda, pərvanə ol, şəminə, yan bu vətən yolunda. Bu vətən uğrunda canından keçən şəhidlərimizin valideynləri var, ataları var. Mən bir status paylaşmışdım, o statusda gördüyüm şey, şəhid atası, övladının tabudun qucaqlayıb bu sözləri deyir. Canım oğlum, qurban oğlum sənə. Cavan getdin, ancaq kişi kimi getdin. Atanı şəhid atası elədin, ananı şəhid anası. Bu söz çox böyük bir sözdür. Bu millətin dəyərin qoruyan bir millətdir. Millət dilin qoruyur, tarixin qoruyur, adət, ənənəsin qoruyur. Bu millət böyük millətdir. Bunları da formalaşdıran xalqdır. Sizlər, bizlər. Biz bunu qorumalıyıq. Məşhur bir türk filmindən 12-13 yaşlı şəhid oğlu nənəsi ilə bir cavan oğlan diyaloq olur. Bunların diyaloq əsnasında cavan oğlan uşağa, 12-13 yaşlı uşağa, bax bizim şəhid övlətlərimiz var, 10-12 yaşında uşağa. Deyir, atana salam deyərsən, bilmir bunun atası şəhid olub, yəsardır.
Uşaq pis olur, nənəsini qucaqlayır. Nənəsi bunu bağrına basır, oğlan pis olur. Təəccüblənir. Nənəsi deyir ki, onun atası şəhid olur. Oğlan özünü itirmir. Dəyərimizə bax. Müsəlman olar, türk olar, Azərbaycanla bizim dəyərimizə bax. Oğlan deyir ki, o zaman sənin salam deməyinə ehtiyac yoxdur. Onsuz da onlar bizi eşidir. Şəhidlər bizi eşidir. Və başı qaldırır göyə, hərbi salam verərək bu sözlərə deyir. Salam olsun sənə ey şəhid. 100 dəfə salam olsun sənə ey şəhid. 1000 kərə salam olsun sənə ey şəhid. Bəli, şəhidlərimizə salam olsun. Allahın salamı olsun. Allah İmam Hüseyin əleyhissalam başda olmaqla bütün şəhidlərimizə, bəli onlar böyük məqamdadır. Biz onlara Allah rəhmət eləsin deməyimiz o dərəcədə dəyişir. Çünki onların Allah rəhmətindədirlər. Onlar o cənnətdə məqamdadırlar. Və bu qazilərimiz əyləşib burada. Bu günlərin, bu Aşura günü, Kərbala günü bu qazilərimiz əyləşib. Onlar şəhidləri görən axırıncı adamlardır. Axırıncı insanlardır. Onlar da canlı şəhidlərdir. Allah sizləri qorusun. Allah kəndimizin, cəmatın qorusun. Mübariz müəllim, təşəkkür edirik. Bugünkü məclisin təşkilində sizin də əməyiniz var. Kənd Aqsaqqalı Şurasına təşəkkür edirik. Şəhid valideynlərinə, qazilərə, bütün kənd əhlinə, hər birinə təşəkkür edirik. Kərbala çox sağ ol, sənin əziyyətin də böyükdür.